Mijn videoalarm moet kopje, waar je niet aan internet zou uploaden, maak je zakte. Bugün biraz şişmanlaşmışam. Cəhət diyet tutam. Bir qaşıq astər yemək yiyəm. Mən çox gözəlim. Allah, sən nədən məni bu qədər sevirsən axı? Məni bu qədər gözəl yaratıbsan Allah. Mən nə qədər gözəlim. Hər türlü kəndimə baxıram, gözəllikdən başqa bir şey görəmirəm. Uzun saçdan heç xoşlanmıram. Məmələrim çox küçüktürlər. Cəhət gedəm verəm. Geçeleştirirler. Benim güzel doğuşanım, senden bir soru soracağım bir gün. Söyle, kim güzel tari, sen ya ben? Deyirler ki, inek sütü çok yakışıdır. Öncelikle de kızlara. Kalsiyumu çok da sümükleri kuvvetlendirir. Ben çok güzel oynuyorum. En güzel dansı ben yapıyorum. Bugün telefonumla kendimden ahsis almamışam. Birkaç tane ahsis alım. Koyun Facebook'a. Periyoddan heç xoşlanmıram. Nədən mən əkək olmadım? Qalçam nə qədər küçüktür. Cəhət gedəm, verəm bunu da yeçəldələr. Büyük dodaq, yani seksi üz. Vay, zayıflamaq nə qədər çətindir. Dambel vurmaqdan da heç xoşlanmıram. Çox yoruldum. Yoruldum, burax. Mən əslən zayıflamaq İstəmirəm ki, bu güzəllikdə, bu vücud bu qədər gözəl nədən zayıflandırın? Nədən bunu əridin? Dünya içi gündür. Ye, hər nə əlivə gəldi, ye, xoş ol, gəz. İstəmirəm ki, para çıxardam zayıflamaqdan.